Deməli, əziz dostlar, Göygöldə Gilavar restoranına düşmüşük. Uşaqlarımız səhər yeməyi yiyəcək inşallah. Allah, turistlərinə zaftırıq hazırlayan Rabiyə xanım. Əllərinə sağlıq. Əziz dostlar, Göygöldə Gilavar restoranında səhər yeməyi yedik, çox razı qaldıq. Həqiqətən də siz də gəlin, razı qalın, çox gözəl yerdir sözün əsl mənasında. Mənzərəsi də gözəldir, turistlərimiz də razı qaldı. İnşallah gedirik Göygölə, Maral gölə bütün tur boyu videolar çəkib sizlərə göstərəcəyik. Dur, Göygölə! Bəli, əziz dostlar, Hacıkəndə gəlmişik. Sözün əsl mənasında bütün Azərbaycanın qəlbinin yaralı yeri, bizim qürur mənbəyimiz, bizim fəxrimiz, bizim həqiqətən də ölməzlərimiz, şəhidlərimiz, məqamınıza qurban olum şəhidlər. Bütün bu istirahətimizi, turumuzu, gəzintimizi məhz sizlərə, sizin timsalınızda bütün döyüşçülərimizə borcluyuq. Buradan bütün şəhid anaların əllərindən öpürəm, ataların əllərindən öpürəm, ailələrinə, bacılarıma başsağlığı verirəm. Övladlarına demək istəyirəm ki, sizin atanız ölməyib. Sizin atanız bizləri yaşatdı, ölümsüzlüyə ucaldı. Var olasınız. Bütün bu istirahətimizi, bu gənclərimizin istirahətini, gəzməyini ümumi şəhidlərimizə, qeyrətli Azərbaycan oğullarına borcluyuq. Var olasınız. Necədir vəziyyət dostlar? Vəziyyət super. Allah bizim şükrümüzü belə eləsin. Bir vaxt sən oldun könlümün cümanı, mizrabı kamanı, fəryadı amanı. Nə soyuqmuş etibarın yar, heçə çıxmış etibarın yar, demə yoxmuş etibarın yar. Əqlimin hikməti, nə soyuqmuş etibarın yar, belə yoxmuş etibarın yar, əçə çıxmış etibarın yar. Deyər, biri də gəlir. Bizim turistimizə istirahətinə var. Paylaşımlı ki. Gəl, gəl, vəsiyo. Burnum yaslar. Gətşi. Yoxa özü düşmək istəyir.
Nəyi soruşursan? Su neçədir? Su qiymətinə. Ay, bizim dəcəl turistlərimiz. Var seçelim. Seni her kes ben tanıyorum. Ben de canlıydın ezberli dilimde. Adın ezberli dilimde. Kal ben kal nere doğmasa ne dissen. Çal ben kal ama yurdum göz diyarım. Doğma mekan seni her kes ben tanıyorum. Əziz dostlar, gəlin bizim turlara qoşulun, son möhtəşəm olun. Bəli, əziz izləyicilərimiz, gördüyünüz kimi Gəncə qalasına gəlmişik, tarixi bir yerdəyik. Turistlərimiz də çox gözəl əylənir, hər bir şey qaydasındadır. Siz də bizim tura qoşulmaq istəsəz, gördüyünüz bu nömrələrimizlə əlaqə saxlayın, turumuza qoşulun. Bizimlə tur daha maraqlı olur. Dur Travel! Gəlin! Elgün, çox sağ ol, qaqa. Turistlərimizin qaydına qalır, tur yoldaşlarının. Təhsilə şey oldu. Al bu aşağı. Al bu aşağı. Al bu aşağı. Al bu aşağı. Al bu aşağı.
Alkışlayın da, alkışlayın turistim. Gəl, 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 gəl. Burası hər şey. Eşik olsun. Adın nədir sənin, quzum? Adın nədir? Ayan. Ayan, Allah saxlasın, Ayan.
Bəli, əziz dostlar, şükürlər olsun Allaha, sağ-salamat gəldik, çatdıq. İndi Ağcabədi rayonunda mədəniyyətin qoruğunda götürdüyümüz yerdə də turistlərimizi düşürdürük. Siz də bizə qoşulun, səliqəli şəkildə gedin, gəzin, gəlin, istirahat edin, yol boyda əylənin.